Salam əziz izləyicilərim, salam elmirəm aşqalan dəyərli izləyiciləri. Bu gün mən sizə Mərdəkanın mərkəzində Xəzər rayonunun e, belə deyim, bütün güc strukturlarının yerləşən ərazidə, Mərdəkanın e, düz qəsəbəsində, pasiyoka deyilən bir ərazidə e, Xəzər rayonu icra hakimiyyəti, Xəzər rayonu prokurorluğu 181 nömrəli məktəbin yanında, bağçaların yanında, sonra əlavə olaraq Qəzaran Heydər Parkı var. Parkın yanında, belə deyim, 4 fəsil yaşamaq üçün 4 tam 10.5 sotun tərəsində şəxsi, xüsusi inşa edilmiş bir evimizin, bağ evimizin və yaxud da heyət evimizin təqdimatını edirəm sizlərə. Biz həyətdəyik hal-hazırda. Həyətdə çıxan görürsüz belə bir e, söhbətkat var həyətin tərəsində. Həyətin tərəsində hazır 2 maşın yerləşən bir ərazisi var. Dekorativ ağaclar Meyvə ağacları burda isə bizim kababxanamız, hansı ki, istifadə olunan. Evdə yaşayış olub, hal-hazırda da yaşayış var. Bugünkü gündə ev sahibi tərəfindən sadəcə olaraq müəyyən səbəblərə görə, yəni müəyyən səbəblərdən irəli gələrək evi çıxardıblar satışa. Satılmalıdır deyib. Bizə e, Natiq bəy, bizim əmlakçı Natiq dostumuz bizi gətirdi bura bu evin satışın çəkimi sizlərə göstərək biz. Biz həyətli, həyətimiz belə bir görsənir. Həyət heç bir yerdən görsənmir, heç bir qonşu tərəfindən görünmür. Çox keyfiyyətli inşa edilmiş bir evimizdir. Telefon xətti, internet xətti kimi həyətimizdə var. Şəhərə, Mərdəkana çıxmaq üçün Mərdəkanın birbaşa mərkəzində yerləşən bir evimizdir. Mən sizlərə bunu təklif edirəm. Kim istəsə gəlib bu evə baxa bilər. Ev sahibi start qiymət deyib, onu isə inşallah biz sizi Gördükdən sonra, sizi ev sahibi ilə görüşdürdükdən sonra, siz gələsiz inşallah ev sahibi ilə görüşüb bu bağın qiymətində ev sahibi ilə birbaşa söhbət edəcəksiniz. Biz ə, qiymətə bilirsiniz ki, biz belə girmirik. Yəni ə, baş qoşmuruq niyə görə, məsələn, mən pis məna da başa düşməyin. Çünki biz həmişə müştəriləri ev sahibi ilə görüşdürüb özləri öz aralarında öz qiymətlərini deyirlər. Evimizin həyətində bir dənə çatışmayan bir şey hovuzdur. Hovuzun yeri də demək olar ki var. Əgər gələcəyində kim istəsə, mən durduğum yerdə neçə metrə istəsən, bir 7 metrəlik, 8 metrəlik, 4 metrəlik, 5 metrəlik hovuz inşa eləmək imkanatı var. Biz həyətlə qurturduq. Həyətimizlə demək olar ki qurtarmışıq. Bütün görüntüləri hamısını göstərdik sizə. Keçəcəyik indi inşallah biz evimizin içərisinə, daxilinə, daxilində evimizin nə yerləşirsə, onları sizə göstərəcəyik inşallah. Buyurun keçək evimizin içərisinə. Əziz izləyicilərimiz, biz hal-hazırda mərkəzi giriş qapısından həyətdən kiçik bir həyətimizdən keçdikcəri dəhlizimiz də o. Enli bir dəhliz var. Dəhlizimizin bir başa düz baş tərəfdə keçəyiniz sağ tərəf bir balaca yataq otağı var uşaq üçün, kim istəsə eləyə bilər. O başdan, o yataq otağından bir başa mətbəxə kimi, bir də qonaq otağı, hamısı yeri metlaxtır. Bunlar hamısı istipolla təchiz olunub. Döşəmə bunlar O başdan, biz o başa kimi döşəməmiz istipo ilə təchiz olunub. Qalan isə yataq otaqlarımıza bateriyalar var. Mən keçən kimi içəri sağ tərəfə keçirəm. Birinci, bir balaca bir yataq otağımızı sizə tanış edim. Bura bizim balaca bir yataq otağımızdır. Kiçik. Kim istəsə buranı gələcəyə yataq otağı 2 dənə bəs eləyirsə, buranı iş otağı kimi də eləyə bilər. Amma uşaq üçün qəşəng bir kiçik balaca əla yataq otağıdır. Burdan isə biz keçirik sağ tərəfə. Bizim sağ tərəfdə böyük bir yataq otağımız yerləşir. Yataq otağımızda hal-hazırda burada yatırlar, yəni istifadə etmirlər. Ailə balacadırdı, yəni burdan istifadə olunmur. Bu mebel, gördüyünüz bu mebel o otaqda qalacaq. Bu qalacaq. Bunun yeri döşəməmiz isə burada çeydən e, istifadə olunub, e, laminatdan. İstilik isə burada atopleyndədir. Buradan keçəndə isə bizim burada mərkəzdə bir sanozeilimiz yerləşir. Sanozeilimizin də içərisi istiqpolma təhsis olunub. Evimizin, belə deyim, torpağında, evin də kupçası var, çıxarışı var. Kim istəsə birbaşa ipoteka yararlı bir evdir. Yararlı deyərkən, ipoteka yararlı deyərkən, paket sənəd deyərkən onu demək istəyirəm ki, kimsə bugünkü gündə Mərdəkanda, Mərdəkanın mərkəzində dörd fəsil yaşamaq üçün Şəhərin mərkəzində dörd fəslə yaşamaq üçün ipotekiya bu qiymətə ev istəyirsə, bu birbaşa yararlıdır. Bura isə bizim böyük bir yataq otağımızdır. Yataq otağımızın sağ tərəfi birbaşa burada bir balaca bir yer var, mətbəxdən çıxışda göstərəcəm mən sizə. Bu otağın isə özünə aid bir qarderobu var. Burada bir qarderob yerləşir. Kim istəsə, yəni ki, bu çeydən istifadə olunandır. Divarın içərisində inşallah məbələ burada da istifadə eləyirlər. İndi isə biz keçirik mətbəxə, son olaraq mən sizə qonaq otağını göstərəcəm. Qonaq otağından sonra isə mən indidən sizə də qiyməti deyim. Ev sahibi tərəfindən bu evimiz özəl, xüsusi inşa edilmiş, e, belə deyim, Xəzər rayonunun Mərdəkan qəsəbəsində pasyolkada bütün güclü strukturların yerləşən bir ərazisində yerləşən evimiz bugünkü gündə ev sahibi tərəfindən start olaraq, start olaraq, başlanğıc olaraq 175.000 manat müştərilərimizə təklif olunur. Qaçılmaz bir təklifdir. Kim istəsə bizinə əlaqə saxlasın, gəlsin. Bu bütün mebellər görsün. 3 mərtəbəli mebeldir. Mebellər hamısı qalacaq. Burada ola bilər ki, ev sahibi bir dənə elektronikaları götürsün, aparsın. Burdan isə mətbəxdən bizim evin arxasında belə bir kiçik bir istirahət zonamız var. Orda qarşıda kombi otağı yerləşir. Balaca bir mətbəxdən çölə çıxmaq üçün də bir yeri var. Paket sənəd 175 min manat start qiymət. Bugünkü gündə Mərdəkanın mərkəzində dörd fəslə yaşamaq üçün. Bura isə bizim geniş bir, böyük bir, çox böyük deyim, evin kvadratlan uyğun olaraq qonaq otağıdır. Qonaq otağımız geniş 3 üç, üçbucaq, belə deyim, divarla belə divanımız, kreslolarımız yerləşir. Televizorumuz burdadır. Bu isə bir başa bizim pəncərəmiz söhbətgahə baxır. Son olaraq mən sizə ə, qonaq otağında bir daha məlumat verim sizlərə. E, evimiz 4,5 sotun çərçivəsində yerləşir. Mərdəkanda, Xəzər rayon bütün e belediyə, prokurorluq, icra hakimiyyəti, bağça, məktəb yerləşən ərazidə yerləşən bir 4 fəslətli nazərdə tutulmuş bir evimizdir. 175.000 start qiymət, paket sənəd, birbaşa bankaya bir yararlı bir evimizdir. Çox qəşəng, xüsusi inşa edilmiş, keyfiyyətli, keyfiyyətli materiallardan istifadə olunmuş bir evimizdir. Kim istəsə, inşallah, bizi ilə əlaqə saxlasın. Biz həmin müştərini evə gətirək, ev sahibinlə görüşək, görüşdürək. Xeyirlisi. Çox sağ olun. Bizi izlədiyiniz üçün bizi like eləməyi, abunə olmağı, paylaşmağı unutmayın. İnşallah Allah qismət eləyər. Sabah 21:00-da görüşmək ümidilə. Təşəkkürlər.